Və artıq iyun ayı da başa çatmaq üzrədir. Gərgin iş ili artıq arxada qalıb. Hamını düşündürən yeni mövsümə enerji toplamaqdır. İstirahət mövsümünü necə keçirmək üçün hər kəs büdcəsinə uyğun planlarını götür-qoy edir. Bu il yenə də bir qayda olaraq xaricdə istirahətə üstünlüyü verənlər çoxdur. Bir sözlə hələ də daxili turizm xaricə uduzur. Baxmayaraq ki, daxili turizmin inkişafı üçün bütün imkanlar var. Məsələn, ölkənin iqtisadi inkişafından tutmuş, tarixi keçmişi və təbii şəraiti əlverişli turizm mühitini yaradır. Mövzunu Tünzalə Rafiq qızı davam etdirir. Ötən illə müqayisədə bu il turizm qiymətlərində 6-7% ucuzlaşma proqnozlaşdırılsa da, daxili turizm sektorundakı qiymətlər xarici istirahət məkanları ilə müqayisədə hələ də qat-qat bahadır. Məsələn, yerli turizm obyektlərində bir nəfər yalnız qalmaq və səhər yeməyi sifariş verərsə, bir həftəlik qiymətlər Lənkəran, Lerik rayonlarında 350, Masallıda 300, Şəki Zaqatalada 300, Qəbələdə 400, Şimal rayonlarında isə təxminən 350 manatdır. Buna görə də xaricdə istirahətə üstünlük verənlər ilbəil artır. Məsələn, bir həftə istirahət etmək istəyən şəxs aviabilet, otel, transfer, sığorta və yemək xərclərdə daxil olmaqla Parisdə 1000, Praqada 600, Montenegroda 600, Antalyada isə 500 manata əla dincələ bilər. Bizdə isə turizmin inkişafına və istər daxili, istərsə də xarici turistlərin seçiminə mənfi təsir edən başlıca amil kimi xidmət obyektlərində, xüsusilə də otellər səviyyənin yetərli olmaması göstərilir. Xidmətdə təbii ki, hələ də problemlərimiz var və bu əsasən əgər Bakı Abşeronda demək olar ki, bu məsələ həll olunubdursa, yəni bölgələrimizdə yenə də qiymət və keyfiyyət məsələsində bir sıra problemlər var. Əgər biz dünya standartından, Avropa standartından danışırıqsa, biz həm keyfiyyətimizi, həm qiymətimizi də həmin o standartlara uyğun səviyyəyə gətirməyə nail olmalıyıq. Mütəxəssislər deyir ki, xaricdən də turist axınını sürətləndirmək üçün hökumət səviyyəsində qərarların verilməsinə ehtiyac var. Məsələn, dövlət dəstəyi ilə xarici turistlərə ucuz aviabiletlər satılsın. Ölkəyə gələn turistlərə güzəşli servis xidmətləri təklif olunsun. Mədəniyyət və Turizm Nazirliyinin rəsmisi Vüqar Şıxməmmədov da deyir ki, yay mövsümü ilə əlaqədar hazırlıqlara artıq başlanıb. Gələn həftədən isə turizm müəssisələrində monitorinqlər aparılacaq. Monitoring zamanı həm xidmətin səviyyəsi, obyektlərin hazırlıq səviyyəsi, yay mövsümünə hazırlığı, eləcə də lisenziyası olan obyektlərin xidmət səviyyəsi yoxlanması, eləcə də lisenziyası olmayan obyektlərin qanunverici uyğun olaraq fəaliyyətinin dayandırılmasıdır. Hazırda ölkədə fəaliyyət göstərən turizm obyektlərindən isə cəmi 285-i lisenziya alıb.